Vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Qobuda 4 sot torpağımız satışa çıxıb. Kupçalıdır, mülkiyyətdir. Yəni, kommunikasiya yaxınlığından keçir. Suyu, işığı, qaz ardıca bir 150 metr aralıdadır. Onun qırxadır. Belə bir torpaqdır. Görürsünüz, hər tərəfdə yaşayış var. Dörd bir tərəfə hasardır. Harsa 3 daş, 4 daş tikilib hasarınız. 10 metrin 40 metriyədir. Kupçalıdır. Məhəllə marketin yaxınlığındadır. Qobuda məhəllə marketin yaxınlığında yerləşir. Əlavə məlumat üçün zəng edib maraqlana bilərsiniz.